Balakənli gənclər həqiqi hərbi xidmətə yola salınıblar. Mərasimdə çıxış edənlər ordu quruculuğu sayəsində qazanılan uğurlarından danışıb, gənclərə vətənin keşiyində ayıq-sayıq dayanmağı, ölkəmizin ərazi bütövlüyünü möhkəm qorumağı, hərbi işinin sirlərinə mükəmməl yiyələnməyə tövsiyə ediblər. Qeyd olunub ki, bugün güclü maddi-texniki bazaya malik olan ordumuz istənilən döyüş tapşırığını yerinə yetirməyə qadirdir. Tədbir çərçivəsində müddəti hərbi xidmətini layiqincə başa vuran və xidmət etdiyi hərbi hissə rəhbərliyi tərəfindən tərifnamə alan iki balakənli gəncə hərbi bilet və hədiyələr təqdim edilib. Daha sonra çağırışçı gənclər Azərbaycanın dövlət bayrağını öpərək musiqi sədaları altında ordu sıralarına yola salınıblar. Bu xidmət müddəti ərzində verilən hazırlıq və tapşırıqları ən yüksək səviyyədə yerinə yetirmək üçün çalışmalıyıq. Ordumuzun gücü və göstərilən şərait haqqında qəbul olsa məlumatım var. Bir iqtisadiyyatçı olaraq vətənimə və millətimə müəyyən töhfələr vermək üçün xidmət borcumu bir il müddətində yox, bundan sonraki sağlam həyat şəraitində davam etdirməyi düşünürəm. Yaşasın Azərbaycan, yaşasın Azərbaycanın əzmkar ordusu.